vaxtınız xeyir olsun. Vətəndaşlarımızın şikayətləri əsasında hazırlanan problem verilişində xoş gördük. Əgər siz də qarşılaşdığınız problemin verilişimizdə işıqlandırılmasını istəyirsinizsə, bizə məktubla müraciət edin. Nərimanov rayonu Əhməd Rəcəbli 221 ünvanına göndərəcəyiniz məktubda probleminizlə birlikdə mütləq adınız, soyadınız və əlaqə telefonunuzu qeyd edin. Məktəbsiz qalan xaçmazlı şagirdlər. Tikinti şirkətindən narazı sakinlər problemə üst tutdu. Təyyarə biletlərinin qiymətini müzakirə edəcəyik. Xaçmazın Palçıqoba kəndinin yeganə məktəbi qəzalı vəziyyətdədir. 73 yaşlı təhsil ocağına göz tikən şagirdlər yeni məktəbin tikilib istifadəyə veriləcəyi günü səbirsizliklə gözləyirlər. 350-dən artıq şagirdin təhsil aldığı Xaçmazın Palçıqoba kəndində məktəb binası qəzalı vəziyyətdədir. Kənd sakinləri deyir ki, ötən əsrin ortalarında istifadəyə verilən indiki bina heç vaxt əsaslı təmir olunmayıb. Bu azmış kimi ötən il məktəbin bir hissəsi yanıb. Hazırda şagirdlərin bir hissəsi qəzalı binada, digər hissəsi isə kənd mağazasında təhsil alırlar. Mən onu deyə bilərəm ki, 1962-ci ildə mən bu məktəb birinci sinifdə oxumuşam. Birinci sinifdə. O vaxtdan bu vaxta kimi bir dənə əsaslı təmir olmuyor burada. Ancaq kraska əhəng, kraska əhəng. Toz torpağı içində şəraitimiz var. Şəraitimiz yox demək də. İki korpusdan ibarət biri yanıb. İndi hal-hazırda mağazında dərs keçirlər, yolun o tərəfində çəkə bilərsiniz. Uşaqlar orada, hələ ki 10-11 yoxdur, 11-ci sinif, 10-11 də Mallobadan da buradan uşaqlar gəlir. İki qat yük artır. Məktəbin müəllim və şagird kollektivi də bildirir ki, indiki şəraitdə keyfiyyətli tədris mümkün deyil. Bu səbəbdən də ən çox onlar yeni məktəb binasının tikintisini arzu edirlər. Məktəbimizdə sinif çatışmazlıqları var. Məktəbimizdə 5 kənddən 352 uşaq oxuyur. Yəni bu uşağı buraya yerləşdirmək çox çətindir. Bir də hazırda deməli 2 növbədə 6 günlük iş həftəsi olmaqla işləyirik. Gücləndirilmiş iş rejimində işləyirik. Məktəbimizdə uşaqları yerləşdirmək üçün yer yoxdur. Yəni biz də istəyirik ki, rahat bir iş rejimində işləyək. Yəni uşaqlarımıza otaqları qızdırmaq çətindir. Mağazın böyük yerdir. Yəni nə qədər odun yansa da, peç qızdırılsa da otaq qızmır. Yəni bu cür yəni çətinliklərimiz baş verir. Çətinliklərimiz var, çünki məktəb yandıqdan sonra burada təhsil almağa başladı. Burada da təhsil almaq çətindir. Yer səmətdir, soyuq olur. Həm bura böyük olduğundan nə qədər peç yandırsalar da bura isti olmur. Belə olduqda təhsil almaq da çətin olur. İstəyərdik ki, yeni bir məktəbimiz olsun və orada yenidən təhsil almağa başlayaq. Məsələ ilə bağlı Xaçmaz rayon təhsil şöbəsinə müraciət etdik. Təhsil şöbəsindən bildirildi ki, Palçıqoba kəndinin məktəb problemi ilə bağlı Təhsil Nazirliyinə məlumat verilib. Cari il ərzində kənddə yeni binanın tikintisi nəzərdə tutulub. Məsələ ilə qədər aidiyyəti üzrə Təhsil Nazirliyinə müraciət olunmuşdur. Nümayəndələr gəlib baxış keçirilib. Rayon icra hakimiyyətinin nümayəndələri gəlib baxış keçirilib və yaxın günlərdə tikintisi nəzərdə tutulmuşdur. Onu 100-dən 100, yəni ki, biz təhsil şöbəsi olaraq onu deyə bilmərik. Amma Təhsil Nazirliyinin məlumatımıza görə ki, yaxın zamanlarda deyirlər ki, yəni 21-ci ildə inşası nəzərdə tutulub. Ümid edirik, təhsil şöbəsi rəsmisinin dediyi kimi problem bu il ərzində həllini tapacaq. Bununla da normal şəraitli məktəbdə həm şagirdlər təhsil alacaq, həm də müəllimlər keyfiyyətli tədris apara biləcək. Daha bir tikinti şirkəti ilə bağlı verilişimizə müraciət daxil olub. Yasamal rayonunun Abbas Mirzə Şərifzadə küçəsinin narazı sakinləri ilə həmkarım Fariz Osmanlı görüşüb. Kim gəlib danışır? Sən niyə danışırsan? Niyə sən danışırsan? Bu oy bunun böyüyü kimdir? Gəlsin cəmaatın qabağına çıxsın. Toz torbağı ciddi yaşamalıyıq biz. Gəlsin söksün bizim binanı, sonra söksün oranı. Bakı şəhəri Yasamal rayonu Abbas Mirzə Şərifzadə küçəsi, ev 192 və Talıblı küçəsi ev 24A, 26 və 28 saylı binaların sakinləri həyətlərində yerləşən tikinti şirkətindən şikayətçidir. Onlar iddia edirlər ki, bu şirkətin varlığı şübhə altındadır. Bəzi şikayətçilər şirkətin təkliflərini bəyənmir. Bəziləri isə onlara xoş münasibət göstərilmədiyini iddia edirlər. Niyə gəlib sökürlər? Sökürlər çox acaba. Onlar özlərinə görə sökürlər ki, pul qazansınlar.
ki Allah yaxşı, biz razı. Biz istəyirik təzə bina, amma bizi də qane eləsinlər. Bizi də bir mineniyamızı soruşsunlar, biz nə razıyıq, ya hazır deyilik. Şirkətdə tanımırıq hansı şirkətdir. Nə şirkətdə, hardan gəliblər. Bir nəfər şirkətin böyüyü gəlib çıxmayıb, hələ gəlib burada cəmaatı yıxsın. Desin ki, gəlin ay cəmaat, bura bir söhbət edək ki, biz burada ev tikmək istəyirik. Razısız ya razı deyilsiniz. Bu layihə ilə biz razı deyirik. Bu yataqxana planlı bir proyektdir. Yəni bir dəhlizdə 7 dənə qapıdır, 7 qonşudur, bir blokludur, 14 mərtəbədir ya 15 mərtəbədir. Yəni bu sıxlıq, yəni bizim sağlam mühitdə yaşamağımıza şərait yaradan plan deyil. İndi də gəlib oturublar burada, heç bir səlahiyyətləri yox, heç kimdirlər, vabşi ümumiyyətlə bilinmir ki, bu şirkət vabşi hardan gəldi, çıxdı bu həyətə. Ümumiyyətlə, Respublikada quruculuq işləri gedir. Abadlıq gedir, lab yaxşı, biz də buna razıyıq. Amma hüquqi bir, hüquq dövləti, hüquqi sənədlər olsun, gəlsin, sonra bu vətəndaşın şəxsi evidir. Bunu razı salmalısan, qardaş. Sən gəlirsən ki, mən sənə bu kvadratda yer verirəm. Mən razı deyiləm. Razı deyiləm, istəmirəm bunu. Biz də sizə deyirik ki, sizin Bakı Şəhər İcra Hakimiyyətindən, Arxitektura Komitəsindən aldığınız bütün sənədlər və tikintinin, söküntünün aparılması haqqında sərəncamınız varsa, gətirin, xahiş edin, təqdim edin. Burada gələn insanlar, əgər siz bunu ofis sayırsınızsa, bura gələn insan, sizinlə müqaviləni bağlayan insan sizdən tələb edir ki, qardaş, baxım görüm sənin sənədin var yoxsa yox. Siz gəlib baxmamısınızsa, o sizin probleminizdir. Bir sözlə, şikayətçilərin iddiası onu deməyə əsas verir ki, avara qonaq ev yiyəsini də avara qoyar. Lakin biz məsələni araşdırmaq üçün həmin şirkətin yerləşdiyi ofisə şikayətçilərdən biri ilə getdik. Orada olarkən məlum oldu ki, şirkətin qanunsuz fəaliyyətindən söhbət belə gedə bilməz. Çünki sözü gedən tikinti şirkəti ilə Bakı Şəhər İcra Hakimiyyətinin icazəsi ilə fəaliyyətə başlayıb. Lakin hələ şirkət tikinti işlərinə başlamayıb. Çünki yeni binaların inşa olunması üçün köhnə binaların sakinləri ilə razılığa gəlinməli. Bundan sonra onlar oradan köçürülməlidir. Fikrimiz Şərifzadə 192, Talıblı 24, 26, 28 nömrəli binaları söküb yerində 5 bloklu yeni tikillər inşa etməkdir. Və tikillərimiz yüksək səviyyəli layihə ilə yerinə yetiriləcəkdir. Layihə əsasən, üzr istəyirəm, geniş həyət olacaq. Mənzillər genişləndiriləcək, geniş işıqlı mənzillərlə onları təmir edəcək və həmin mənzillərin sakinlərə təmir olunaraq və onların ay-ba-ay kirayə haqlarını ödəmək şərti ilə tərəfimizdən müqavilələrlə razılaşdırılır. Demək olar ki, sakinlərin 60% ilə orada müqavilələr bağlanmışdır. Amma narazı 3-4 sakin var ki, onlar da ki, tərəfimizdən əlimizdə olan sənədlərin kopyalarını təqdim edəcək onlara da. Belə, ümid edirik ki, Eldəniz bəyin dediyi vədlər yerinə yetəcək və bina sakinlərinin narazı olduqları məqamlar aradan qaldırılacaq. Sakinlərin həyətlərinə gələn dəvətsiz qonaq onların mənzillərini gözəl formaya qaytara biləcək. Rusiya Federal Hava Nəqliyyatı Agentliyi Rusiyanın 11 şəhərindən Bakıya beynəlxalq xüsusi uçuşların həyata keçirilməsinə icazə verib. Operativ qərargahın təsdiqi olduqdan sonra həftədə 3 dəfə olmaqla Ufa, Krasnoyarsk, Kaliningrad, Nijni Novqorod, Həştərxan, Perm, Novosibirsk, Rostov, Maxaçqala, Mineralni Vodi hava limanlarından Bakıya və burdan da həmin şəhərlərə uçmaq mümkün olacaq. Martın 4-dən isə aşağı büdcəli Buta aviaşirkəti ilə İstanbula da reyslər bərpa edilib. Demək ki, uçuşları həyata keçirmək üçün şəhər sayıları çoxalır. Əsas biletlərin qiyməti də ürək açan olsun. Məlum olduğu kimi Rusiyada daxil olmaqla bir sıra qonşu ölkələrlə quru sərhədlər bağlıdır və Azərbaycana gəlmək və ya burdan çıxmaq istəyənlər yalnız hava nəqliyyatından istifadə etməli olurlar. Qarşıdan bayram günlərinin gəldiyini nəzərə alsaq, Azərbaycanda yaşayanların xarici ölkələrə getməyi, üstəlik uzun zamandır pandemiya səbəbilə vətənindən uzaq olan soydaşlarımızın Azərbaycana gəlməsinin neçəyə başa gələcəyini öyrənmək istədik. Bunun üçün üz tutduq milli aviadaşıyıcımız olan Azalın rəsmi saytına. Novruz bayramında 9 gün istirahət gününü nəzərə alıb Moskva-Bakı-Moskva və İstanbul-Bakı-İstanbul reyslərinin qiyməti ilə maraqlandıq.
Martın 19-u İstanbul'dan gəliş və 28-i dönüş ekonom sinifi üçün bir nəfərli biletin qiyməti 760 AZN təşkil edir. Eyni tarixlər üçün Moskvadan Bakıya ekonom sinifə bir tərəfə, bir nəfər üçün biletin dəyəri 640 AZN-dir. Bakıdan Moskvaya isə ümumiyyətlə nə yaxın günlər üçün, nə də bayram günlərinə ekonom sinifə bilet yoxdur. Biznes klasla uçmaq üçün isə 1726 manatınızdan keçməli olacaqsınız. Düşünə bilərsiniz ki, qiymətlərin belə olması bayramla əlaqəlidir. Əsla, Bakıdan Moskvaya aprelin 14-ünə kimi ekonom sinifə bilet yoxdur. 14-dən sonra isə gediş-dönüş qiyməti 1027 AZN təşkil edir. İstanbula gəlincə isə biletlərin qiyməti aşağı-yuxarı 800-1000 AZN ətrafında dəyişir. Aviabiletlərin qiymətinin belə baha olması təbii ki, bir çoxlarının səfər etmək arzusunu ürəyində qoyacaq. Azalın rəsmisi isə qiymətlərin baha olmasını uçuşların pandemiya şəraitində həyata keçirilməsi ilə əlaqələndirdi və vurğuladı ki, xüsusi karantin rejimi bitdikdən sonra qiymətlər ucuzlaşacaq. Bizə isə yalnız ümid etmək qalır. Hamının gözlədiyi pandemiyanı adladıqdan sonra Azərbaycan hava yollarının təklif etdiyi qiymətlər sıravi vətəndaşların cibinə uyğun olacaq. Yeri gəlmişkən, aşağı büdcəli buta aviya şirkəti nəhayət ki İstanbula da reyslərin həyata keçirilməsinə başlayıb. Buna qədər isə buta ilə Türkiyənin İzmir və Gürcüstanın Tiflis şəhərlərinə uçmaq mümkün idi. Yeri gəlmişkən, Azərbaycanın milli aviadaşıyıcısı pandemiya səbəbindən ləğv edilən reyslərin aviabiletlərini alan sərnişinlərə həmin biletləri Azal və Buta Airways-in hazırda yerinə yetirilən xüsusi reyslərinə yenidən təxsis etməyə icazə verir. Aviabiletlərin dəyərinin qaytarılmasına alternativ olaraq voucher formasında sənəddə təklif olunur. Bu voucherlər milli aviadaşıyıcının bütün istiqamətləri üzrə biletlərin alınması üçün 2 il ərzində etibarlıdır. Bu da təəssüf ki, sərnişinlərin etirazına səbəb olur. Studiyamızın bugünkü qonağı millət vəkili Vüqar bəy Bayramovla məhz bu haqda danışacaq və ümumiyyətlə Azalın təklif etdiyi biletlərin qiymətlərinin baha olmasından. Xoş gördük sizi studiyamızda, təşəkkür edirəm dəvətimizi qəbul edib, gəldiyinizə görə. Ümumiyyətlə, necə düşünürsünüz? Sərnişinlərin etirazı əsaslıdırmı? Və qurum isə bu qiymətlərin bugün olan bahalığını izah edir ki, uçuşlar, xüsusi uçuşlar pandemiya şəraitində həyata keçirilir. Təbii ki, Azalın təklif etdiyi qiymətləri xarakteriz edən zaman iki məqamı xüsusi diqqət ayırmaq lazım. Birincisi, təbii ki, pandemiya dövründə qiymətlərin yüksək olmasının obyektiv səbəbləri var və bunu etiraf etmək lazımdır ki, digər aviakampaniyalarda da qiymətlərin yüksək olması qeyd alınır, müşahidə olunur. Amma təbii ki, biz bugün müzakirə etdiyimiz məsələdə pandemiyadan əvvəl, yəni pre-pandemiya dövründə də Azalın təklif etdiyi biletlərin qiymətləri yüksək idi. Təbii ki, pandemiya təsir göstərir, amma nəzərə alsaq ki, müqayisə olunan dövr eyni zamanda pandemiyanın əvvəlki dövrdür və pandemiyanın əvvəlki dövrdə də məhz qiymətlərin yüksək olması müşahidə edilir və nəzərə alsaq ki, pandemiya təbii qiymətlər təsir göstərir. Çünki pandemiya dövründə aviakampaniyalar uçuşların sayını təxirə salıblar, minimumlaşdırıblar. Məsələn, mən qeyd etmək istərdim ki, mən ötən ay aviakampaniyanın birinin uçuşundan istifadə etməklə İstanbul şəhərinə səfər etdim və qiymətlər azal deyil, amma qiymətlər yüksəkdir. Əvvəlki ilə müqayisədə qiymətlər yüksəkdir, çünki pandemiyanın təsirləri var. Uçuşların sayı azaldığına görə şirkətlərin gəliri azalıb, amma şirkətlərin fiks bəlli bir xərcləri var. İdarə etmə xərcləridir, eyni zamanda havalimanının saxlanma xərcləri və digər xərclər. Ona görə də biletlərin qiymətlərində bütövlükdə dünya üzrə biletlərin qiymətlərində artımlar var, amma sözsüz bugün müzakirə etdiyimiz məsələ yalnız pandemiya ilə bağlı deyil, pandemiyanın əvvəlki dövründə birbaşa bağlıdır. Ümumiyyətlə, necə düşünürsünüz? Yəni, pandemiya şəraitini kənarda qoyaq və pandemiyadan öncə ölkə iqtisadiyyatına zərər verirmi biletlərin baha olması? Nədən? Məsələn, bir çoxları üst tutur digər ölkələrə. Yəni, avtonəqliyyatla, məsələn, ora qədər gedirlər və digər ölkələrdən də bilet alıb istədiyi bir ünvana uçurlar. Təbii ki, biletlərin qiyməti müəyyənləşdirən zaman onun təbii ki, xərcinə əsasən, maliyyə dəyərinə əsasən qiymətlər müəyyənləşir. Amma nəzərə almaq lazım ki, turizmdə rəqabət çox vacibdir. Və biz, xüsusən qonşu ölkələrdə və qonşu ölkələrdə həm turizm qiymətləri, eyni zamanda aviabiletlərin qiymətlərini nəzərə alaraq, təbii ki, maliyyə dəyərinə uyğun olaraq, bizim təklif etdiyimiz biletlər üzrə qiymətləri müəyyənləşdirmək. Çünki qiymət baha olanda nəticə etmə bu turistlərin sayına təsir göstərir. Çünki turist, ölkəyə gələn turist və xüsusən nəzərə alsaq ki, post-pandemiya dövründə turizm sektorunun canlanması, yenidən canlanması əsas prioritet məsələlərdən biridir. Yəni, səbir edin ki, 2000
pandemiyadan əvvəlki dövrdür. 2019-cu ildə ölkəyə gələn turistlərin sayı 3 milyondan çox oldu. İlk dəfə olaraq Azərbaycana gələn il ərzində turistlərin sayı 3 milyonu keçdi və turizmlə gəlirlərimiz 2,7 milyard dollardan çox oldu. Və təbii ki, məqsəd ondan ibarət ki, post-pandemiya dövründə ölkəyə gələn turistlərin sayının yenidən artmasına nail olmaq mümkün olsun. Bunun üçün də bir mənalı şəkildə aviabiletlərin qiymətlərinin optimallaşdırması və eyni zamanda fərqli aviabiletləri, aviakampaniyaların daha çox və xüsusən də ekonomi uçuşlar təklif edən, yəni büdcə uçuşlar təklif edən aviakampaniyaların cəlb edilməsi, yalnız paytaxtdan deyil, digər bizim hava limanlarından uçuşların təşkil edilməsinə ehtiyac var. Məsələn, qonşu Gürcüstan tərcibəsinə diqqət yetirsək, Gürcüstanda Tiflisdən uçuş nisbətən bahadır, amma digər şəhərdən uçuş nisbətən ucuzdur. Və nəticədə həm hava limanları arasında bir rəqabət var. Eyni zamanda büdcə aviakampaniyaları paytaxtdan deyil, digər şəhərdən uçurlar. Ona görə də bu praktika bir sıra Avropa ölkələrində tətbiq olunur. Güman edirəm ki, Azərbaycanda da oxşar praktikanın tətbiq edilməsinə ehtiyacı var ki, ölkəyə gələn əcnəbi və ya ölkədən kənara gedən yerli vətəndaşımız daha ucuz qiymətə biletləri əldə etmək imkanı qazansın. Pandemiya səbəbindən təxirə salınan uçuşlara olan satılan biletlərin dəyərinin qaytarılmamasına necə baxırsınız? Ümumiyyətlə, dünya praktikasında necədir? Fərqli təbii ki, burada da yanaşmalar var. Çünki bəzi ölkələrdə və əsasən aviakampaniyalar pandemiya səbəbindən uçuşlar olursa, həmin uçuşların uçuş bilet alınıbsa və uçuşlar o pandemiya səbəbindən baş vermirsə, o zaman əksər hallarda biletlərin dəyərini geri qaytarır. Təbii ki, vasitələrin təqdim edilməsi və əvəzinə pulsuz biletin verilməsi praktikası da var. Amma təbii ki, mən bir iqtisadçı olaraq onun tərəfdarıyam ki, əksər inkişaf edilmiş ölkələrdə olduğu kimi biletlərin dəyərinin geri ödənilməsi daha məqsədə uyğun olardı. Çünki nəticədə vətəndaş ödəniş edib, vətəndaşın biletdən istifadə etməməsi təbii ki, onunla bağlı deyil, pandemiya ilə bağlıdır və pandemiya ilə bağlı olduğuna görə artıq onun səfəri təxirə salınır. Və səfər təxirə salındığı üçün təbii ki, biletin dəyərinin vətəndaşa ödənilməsi daha məqsəd uyğundur. Və təbii, əgər gələcəkdə pandemiyadan sonra vətəndaş yenidən uçuş etmək istəyirsə, o zaman artıq həmin vəsaitə yeni bilet alara səfərini həyata keçirə bilər. Ona görə də fərqli praktika var, amma təbii ki, mən xüsusən inkişaf etmiş ölkələrdə tətbiq edilən praktikanın bizdə də tətbiqinin tərəfdarıyam. Amma o da sevindirici haldır ki, bizim pilotlar peşəkar bacarıqları ilə fərqlənirlər və Azalın həyata keçirdiyi uçuşlar da təhlükəsizlik baxımından. Təbii ki, çox vacib məqamlardan biri də Ülviyyə xanım, çünki nəsə etibarilə biletlərlə yanaşan da təhlükəsizlik, eyni zamanda keyfiyyət çox önəmlidir. Və düşünürəm ki, təhlükəsizlik verəcə də keyfiyyət standartlarını qorumaq fonunda təbii ki, biletlərin qiymətlərini də optimallaşdırması və xüsusən post-pandemiya dövründə həm təhlükəsiz, həm keyfiyyətli, həm uyğun bilet qiymətə biletlərin təklif edilməsi daha çox müştərinin cəlb edilməsinə imkan yarada bilər və əminəm ki, Azal üçün də əsas məqsədlərdən biri ondan ibarətdir ki, müştəri sayını genişləndirmək, daha çox müştəri cəlb etmək, eyni zamanda ölkəyə daha çox turistlərin cəlb edilməsinə nail olmaq olunması və xüsusən nəzərə alsaq ki, işğaldan azad olmuş ərazilərimizə gəlmək istəyən turistlərin sayı kifayət qədər çoxdur və onu da nəzərə alsaq ki, Füzulidə hava limanı inşa edilir və hava limanı vasitəsilə artıq beynəlxalq uçuşlar olacaq. Ona görə də qiymətlərin optimallaşdırılması və biletlərin mümkün qədər ucuzlaşdırılmasına ehtiyac var ki, biz post-pandemiya dövründə ölkəyə daha çox turistin gəlməsini müşahidə edə bilək. Təşəkkür edirəm sizə dəvətinizi qəbul edib gəldiyinizə görə və belə dolğun cavab verdiyinizə görə bizi maraqlandıran sualları. Uçuşlarınız xoş, inişləriniz sizə yumşaq olsun. Növbəti həftələrdə görüşmək ümidi ilə sağ olun, salamat qalın.